Türkiyə mətbuatı rolu üçün həvəslə dəyişən məşhurlar barədə yazı hazırlayıb. Aktyor Siha Labiofuryu adlı filmin çəkilişləri zamanı qrimin reala bənzəmədiyi üçün bıçaqla üzündə yaralar açıb. Aktrisa Lindsay Lohan isə çılpaq səhnəsinin çəkilişləri əsnasında özünü rahat hiss etmək üçün otaqda olan hər kəsin soyunmasını istəyib. Lakin sadəcə rejissor onun istəyini qəbul edib. Paris Hilton çəkilişindən əvvəl istəklərindən ibarət 3 səhvəlik siyahı hazırlatdırır. Onun istəkləri siyahısında spirtli içkilər birinci olur. Müğənni Beyoncé səhnəyə çıxmazdan əvvəl qırmızı tualet kağızı və 21 dərəcə temperaturda olan su istəyir.